təəssüf ki, onun özü olmadan bu günü biz qeyd edirik. Elmarın yoxluğu Azərbaycan cəmiyyətində necə onun yoxluğu görünür, bunu hər kəs bilir, xüsusən jurnalist də bunu bilir. Amma insan kimi, onun bir dost kimi yoxluğu isə tam fərqli bir şeydir. Bizdə bir söz var, deyir ki, vətən üstündə ölən varsa vətəndir. Məncə vətən odur ki, üstündə yaşaya biləsən. Təəssüf ki, bax, Elmar kimi insanlar bizim bu vətəndə nəsə yaşaya bilmirlər. Ya buradan gedirlər, ya da torpağa gömülürlər. Və biz niyə deyək ki, tələb olunan şeyləri, heç olmasa minimum şeyləri biz edə bilmədik. Niyə biz müəyyən edə bilmədik? Deyək ki, onun qatillərinin tutulub Azərbaycana gətirilməsi və onu sifariş verənlərin cəzalandırılması. Yəni, bu şeylərə gərək bir vətəndaş cəmiyyəti, gərək bir dost olaraq biz buna nail olardıq. Amma təəssüf ki, buna nail ola bilmədik. Elmar qəbrində bugün daha düzdür. Və Elmar, ad günün qutlu olsun. Biz canlı olaraq daha əyriyiz sənin yanında. Təbrik edirəm səni. Bugün Elmarın doğum günüdür, qətl günü yox. Və o baxımdan bəlkə də doğum günü bizim daha ilk gün olmağa, biraz daha məsələlərə inamla baxmağa da haqqımız olmalıdır. Səhər İnternete açıp Facebook'a girdim, gördüm dostlarımızdan biri yazıp ki bugün Elmar'ın doğum günüdür. Onun mezarı etrafında yakınları, dostları, jurnalistler toplaşacaklar. Ve siyasetçiler ve özünü siyasi hesap edenler de çalışacaklar ki orada olsunlar, şehit çektirsinler. Biraz güldüm öz-özüme. Tabii özüme ait edemiyorum bu sözü. Çünkü ben Elmar'ın sağlığında da kifayət qədər yaxın həmsöhbəti olmuşam. Hər halda o mənim üçün mühüm bir həmsöhbəti oldu. Onun fikirləri, ideyaları, mülahisələri hər zaman mənim üçün maraqlı olur. Təkcə yazdıqları yox, həm də şəxsi söhbətlərdə dedikləri. Qətlindən sonra da hər zaman bu camiyə ilə bir yerdə olmağa çalışmışıq. Yaxınların yanında olub, heç olsa mənəvi təsəlli verməyə çalışmışıq. Jurnalist həmkarları ilə bir yerdə olub onlara ürək-dirək verməyə çalışmışıq və onlardan eyni zamanda qüvvət almağa çalışmışıq. O baxımdan təbii ki, gələcəyik. Hər dəfə Elmarın doğum günündə də gələcəyik, qətl günündə də gələcəyik, jurnalist həm dostlarımız nə zaman məsləhət bilsələr, həmin günlərdə də gələcəyik. Onsuz da jurnalist dostlarımız biz gəlsək də tənqid edəcəklər bizi, gəlməsək də tənqid edəcəklər, sağ olsunlar, onların borcu da eləməlidirlər. Elmarın xatirəsini, Elmara hörməti, sayğını, sevgini burada toplaşanlar və burada toplaşanların təmsil etdiyi camiyə yaşadır, yaşadacaq və Sabir müəllim də bilməlidir ki, Elmar təkcə onun oğlu deyil, bizim də qardaşımızdır, dostumuzdur və bizim üçün də çox əziz, dəyərli bir insandır. Tanrı onun ruhunu şad eləsin və bizə, hər birimizə və cəmiyyətimizə, xalqımıza güc versin ki, ölkəmizdəki vəziyyəti o hala gətirə bilək ki, haqq ədalət bərpa olunsun, o cümlədən bu qətillərə fərman verən insanlar da qanun qarşısında, xalq qarşısında cavab versinlər inşallah. Aslında biz bura elə gələndə Arif bəylə, hörmətli Arif Hacılı ilə dayanmışdıq Elmarın atası ilə birlikdə və Arif bəy sual verdi ki, Elmarın neçə yaş tamam olacaqdır? Mən 45 və dərhal yadıma düşdü, 10 il bundan öncə biz Elmar Hüseynovun 35 illiyini qeyd edirdik. Yəni zaman və məkan məsələsi, yəni kateqoriyaları haqqında düşüncələrə daldım. Doğrudan da çox maraqlı, sanki dünən idi. Yəni 2002-ci ildə prezident seçkiləri ərəfəsində biz Elmarla Şahbazın təsvir etdiyi bir yerdə toplaşmışdıq və o zaman bilirsiniz Azərbaycanın tarixi sanki heç belə dövr biz yaşamamışıq. Fərqli bir zaman idi. Bugün Azərbaycanda demokratiya yoxdur və düşünürəm ki, demokratiya olan ümid də öldürülüb Elmar kimi və sanki biz hər il demokratiyanın məzarına toplaşıb ürək sözlərimizi deyirik qədim Yunanistandakı kimi və bu sanki belə bir forumdur. Biz bu foruma toplaşırıq, kiçik bir tusovka. Çünki baxın, Azərbaycan xalqı 8 milyondan ibarətdir, lakin yalnız bura
ildən ilə daha az insanlar gəlir və mən inanmaq istəməzdim, amma çox güman ki, bir gün gələcək, burada ümumiyyətlə ailə üzvlərindən başqa və yaxın dostlardan başqa da heç kəs olmayacaq. Allah hamıya can sağlığı versin. Yəni demək istəyirəm ki, bu Elmarın əslində bu məzarı bir forumdur və nə yaxşı ki, hələlik bu forum yaşayır. Elmarın ad günü mübarək. Özü, onun yazıları, onun azad söz uğrunda mübarizəsi bir simvoldur. Elmar Hüseynovun məzarı bizim üçün müqəddəsdir. Onun mübarizəsi bizim üçün müqəddəsdir. Onun adı bizim üçün müqəddəsdir. Və bu məzar həm də Azərbaycanda azad söz uğrunda, demokratiya uğrunda mübarizə aparan insanlara qoyulmuş bir abidədir. Ona görə bizim borcumuzdur ki, onun məzarını ona aid olan günlərdə yad edək. Elmar Hüseynovu qətlə yetirməklə onun işini Azərbaycan hakimiyyəti durdura bilmədi. Onun işi davam eləyir. Özünün iştirakı ilə daha güclü davam eləyəcəkdir. Buna heç bir şübhə yoxdur. Ancaq bugün Azərbaycanda demokratiya uğrunda mübarizə aparan insanlar, azad söz uğrunda mübarizə aparan insanlar həm də Elmar Hüseynovu bir nümunə kimi qəbul eləyərək bu işi davam etdirirlər. Onun fədakarlığından, onun azad söz uğrunda şəhid olmasından həm də faydalanaraq, güc alaraq öz işlərini davam etdirirlər və bu işin çox uzaq olmayan bir gələcəkdə uğurla nəticələnəcəyinə inanıram, əminəm və bunun uğrunda da mübarizəmizi daim davam etdirəcəyik. Elmar Hüseynovun qətlindən dərhal sonra İlham Əliyev prezident bu 9 illik prezidentliyi dövründə ilk dəfə konkret bir söz verdi. Söhbət o mücərrət verdiyi sözlərdən, iş yerlərindən, nə bilim, Qarabağ məsələsindən yox, konkret bir söz verdi ki, bu qatillər tapılacaq. Nə qədər ki, Elmarın qatilləri tapılmıyor, yəni bu 7 ildə deməli həbsdə olan İlham Əliyevin özü. Nə qədər ki, tapılmayıbsa, bu məsuliyyətini məhz o daşıyır. Çünki söz vermişdi, cəmiyyətə söz vermişdi, konkret söz vermişdi ki, qatillər tapılacaq. Elmarı ona görə qətlə yetirmədilər ki, tək tənqid edirdi. O vaxt tənqidi jurnalistikada çox qələmlər var idi. O öngörmə qabiliyyətinə malik idi. Yəni bugün onun yazdıqlarını bugün də oxuyanda insanda elə bir təsəvvür yaranır ki, bu insan bu günləri görüb, zaman maşınında gəlib bu günləri görüb, bu cəmiyyətin, ölkənin, siyasətin hansı nöqtələrə gəlib çıxa biləcəyini öncədən görüb o məqalələri, o fikirləri qələmə almışdı. Məhz mənə elə gəlir ki, hökumətin də, hakimiyyətin də qorxduğu məhz bu öngörmə qabiliyyəti idi. Mən bilmirəm bu olunub yoxsa yox. Əgər onun rusca olan məqalələri bugün o vaxt yazılan məqalələr Azərbaycanca tərcümə olunmayıbsa, mənə elə gəlir ki, o məqalələr hansılar ki, rus dilində çap olunub o vaxtlar, Azərbaycan dilinə çap olunub bugün müxtəlif dərgilərdə, qəzetlərdə və yaxud da hər hansı bir kitabça şəklində yayılsa, bugünkü gənclər o vaxt, məsələn, onu rusca ya rus dilində bilməyən gənclər o məqalələri oxusa daha yaxşı olar. Çünki bugünkü günü dərk etmək üçün, bugünkü problemləri dərk etmək üçün Elmarın o vaxtki öngörülərinə dərindən bələd olmaq lazımdır. Mən ad gününü təbrik edirəm Elmarı və üzr istəyirəm ki, hələ bir cəmiyyət olaraq onun qarşısında borcumuzu yerinə yetirib qatillərinin üzə çıxmasında heç bir yardımcı olmamışıq. Bir çoxları kimi Elmar Hüseynovla onun ölümündən sonra dostlaşmışam. O sağ olduğu vaxt mən bu imkandan yararlanmadım. İndi mən anlayıram ki, o əslində ölən günü anlamışdım ki, biz onu əslində tək buraxmasaydıq meydanda, bəlkə də bu baş verməzdi. Amma ki, o tək olduğu üçün onu güllə ilə susturmaq qərarına gəldilər. Çünki bilirdilər ki, o öləndə sükut çökəcək. Və o öləndə sükut da çökmüşdü. O sükutu arada bir pozmağa çalışan adamları da çox qəddarcasına cəzalandırırdılar. İndi sükutu pozmağa çalışanların sayı çoxdur. Hər dəfə mən yazı yazanda hansısa araşdırmanı artıq sözə çevirib, faktları sözə çevirib ortaya qoyanda düşünürəm ki, Elmar sağ olsaydı bunu daha gözəl, daha
yaxşı və daha kəskin və gözəl təyin etmək ifadəsi, təyin etmək qabiliyyətindən istifadə edərək o istedadıyla yazardı. Mən razı deyiləm burada deyilən sözlərlə ki, Elmarın qətli ilə son qoyuldu. Əslində Elmar indi də öz töhfəsini verməkdədir. Yəni biz biraz da Elmarın ruhun qarşısında hörmətlə bunu edirik. Elmarın o zaman proqnozları, onun duyğuları, bunlar həqiqətən də getdikcə həyata keçirilir və həqiqətən də regionda da, ölkədə də çox ciddi proseslər başlayır, dəyişikliklər başlayır. Azərbaycan da demək olar ki, son geride qalsa da, ancaq həmən o dəyişikliklərin, böyük dəyişikliklərin önündədir. Və mən hesab edirəm ki, çox da keçməyəcək. Həmən bu sistem bəlkə də indi ayrıca bir qətli həyata keçirən adam tapılmayacaq. Bəlkə o adam artıq da dünyada deyil. Ancaq Elmar konkret olaraq hansısa fiziki şəxslərlə mübarizə aparmır. Ayrı-ayrı şəxslərlə. O sistemlə mübarizə aparır. Və inşallah həmən bu sistem Elmarın məzarının demək olar ki, önünə və onun ayaqları altına çökəcək. Bu olacaq, bu qaçılmazdır. Və Elmar da onda da qələbəni çalacaq. Necə ki, bunlar hesab edirlər ki, 7 il bundan qabaq onlar qələbə çalıblar. Yox, bu necə deyərlər, Kirov Pobed müvəqqəti bir şey. Ancaq çox böyük bir qələbə olacaq, o da Elmarın qələbəsi olacaq inşallah. Və biz də o günləri görəcəyik. Bütün buraya yaşayanları təbrik edirəm. Elmar Hüseynovun əslində qətli mən Xədicə xanım və digər nikbin dostlarımızla razıyam ki, bəli, mətbuatımızın və demokratların qətli deyildi əslində. Düz buna cəhd etdilər. Məsələn, əgər bu günləri siyasilər varsa həbsdə və bu günləri 8 nəfər, yəni Əvəz Zeynallı və digər 8 nəfər media nümayəndəsi əgər həbsdə varsa və 2 gün bundan əvvəl Nazlı Ağayeva adlanan bir xanım jurnalisti Qəbələdə təzyiqə məruz bulunmazsa və yaxud da ki, dünənləri Azadlıq Radiosunun əməkdaşı Müşəbə xanımı təzyiqə məruz bulunmazsa, deməli mətbuatlar və hakimiyyət istəyir ki, bunun yanında qarşısını alsın. Yəni də mübarizə davam edir. Və odur ki, yəni Elmarlar var və bir daha təbrik edirəm ki, sənin yolunu uğurla davam etdirənlər var. Yəni biraz pafoslu çıxdı, amma gec də olsa biz qələbə inşallah nail olacaq. Elmar Hüseynovu şəxsən tanımasam da, amma mən Turan agentliyində işləyərkən orada bir masa var idi. Həmişə səhərlər mətbuatı oxuyanda Elmar tez-tez Turana gəlirdi, Mehman müəllimin yanına, Şahin bəyin yanına. Və elə bir-birimizi tanımasaq, elə Xədicə xanım da qeyd edir ki, əslində onun qətlindən sonra biz sanırıq ki, onu daha yaxından tanıyır. Bugün mən hesab edirəm ki, Elmar Hüseynovun işi davam edir. Ola bilsin, bu işi görən şəxslər özləri bunu qiymət verə bilmədikləri üçün məsələn, nədənsə çəkinirlər, deyirlər ki, o qədər davam elətdirə bilmirəm. Amma misal üçün, Xədicə xanımın timsalında demək istəyirəm ki, məhz bugün Azərbaycan o vaxtı ikən Elmar Hüseynovun dəsti xəttini məhz Xədicə İsmayılovun timsalında mən bugün görürəm. Bugün digər gənc jurnalistlərimiz var ki, onlar da Elmar kimi işlərini davam elətdirə bilməsələr də, amma kifayət qədər sosial şəbəkələrdə geniş kütlə öz fikirlərini təqdim edə bilirlər və müəyyən dərəcədə cəmiyyəti maarifləndirirlər. Bugün açıqcasına biz görmüşük ki, Azərbaycan jurnalistləri kifayət qədər geniş və çox beynəlxalq səviyyədə deyərdim ki, peşəkarcasına jurnalist araşdırmalarını eləyirlər. Düzdür, bugün qanunu qəbul ediblər və bu araşdırmalar necə davam edəcək? Bizdə böyük bir suallar yaradır. Amma mən yenə də hesab edirəm ki, 2005-ci ildə, 2004-cü, 2003-cü ildə Azərbaycan jurnalistləri görə bilmədikləri işləri bugün də davam edirlər və Elmar Hüseynovun ruhunu şad edirlər bugün. Bir daha Elmar ad gününü biz təbrik edirik. Hesab edirik ki, gec-tez haqq ədalət zəfər çalacaqdır.